بسم الله الرحمن الرحيم قل أعوذ برب الفلق الله أكبر ولله الحمد الله أكبر بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس ملك الناس Bismillahirrahmanirrahim. Müqəddəs mübarək gecədir, Qədir gecəsidir. Qədir gecəsi haqqında Qurani-Kərimdə Allah Taala buyurur ki: Bismillahirrahmanirrahim. İnna anzalnahu fi leylatil qadr. Həqiqətən biz bunu Qədir gecəsində, yəni Qurani-Kərimi Qədir gecəsində nazil etdik. Başqa bir ayədə Duhan surəsində Allah Taala buyurur ki: Leylətül mübarəkə. Həqiqətən biz bunu mübarək bir gecədə nazil etdik. Yəni mübarək bir gecədir. Və Qədir gecəsinə böyük ehtimal olunan bir gecədir bu 3-cü əhya gecəsi. Çünki möhtəbər bir hədisdə qeyd olunur ki, bir gün bir nəfər gəlir ya peyğəmbər. Peyğəmbərin huzuruna gəlir ya peyğəmbər. Mən uzaqdan gəlirəm. Hər gecə gələ bilmirəm. Mənə bir gecə deyin ki, həmən gecə gəlim. Və həmən gecə başlayım, ibadət, itaatlərimi, əhyanı saxlayım. Yəni, Qədir gecəsi hansı gecədir? O gecədə gəlib ibadət edim. Hədrət Peyğəmbər onun qulağında nəsə deyir. Deyir, ondan sonra hər il onu 3-cü Qədir gecəsində, yəni 23-cü Qədir gecəsində görürdülər ki, gəlirdi, iştirak edirdi. Yəni, böyük ehtimal var Qədir gecəsi olmalığına. Ümumiyyətlə, son 10 günü, Ramazan ayının son 10 gecəsini Qədir gecələrini bu gecələrdə axtarın, Peyğəmbərimiz buyurmuşdu. Və bu gecələrdə yaxşılar ki, insan əhya saxlasın, Allah ilə münacat etsin, tövbələr etsin, dualar etsin, ibadətlər etsin, zikirlər etsin. Allahdan qəbul etsin inşallah cəm dualarımızı, cəm ibadət, itaatlərimizi. Allahu Əkbər, Allahu Əkbər. ولله الحمد الله أكبر بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر الله أكبر لا إله إلا الله والله أكبر الله أكبر ولله الحمد الله أكبر بسم الله الله أكبر ولله الحمد الله أكبر بسم الله الرحمن الرحيم قل أعوذ برب الناس الذي يوسوس في صدور الناس من الجنة والناس الله أكبر لا إله إلا الله الله أكبر ولله اللهم صل على محمد وآل محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم
مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم ألف لام ميم ذلك الكتاب لا ريب فيه هدى للمتقين الذين يؤمنون بالغيب ويقيمون الصلاة فمما رزقناهم ينفقون والذين يؤمنون بما أنزل إليك وما أنزل من قبلك وبالآخرة هم يوقنون أولئك على هدى من ربهم وأولئك هم المفلحون سبحان ربك رب العزة عما يصفون وسلام على المرسلين والحمد لله رب العالمين إلهي آمين آمين يا رب العالمين اللهم صل على محمد وآل محمد ما كان محمد أبا أحد من رجالكم ولكن رسول الله وخاتم النبيين وكان الله بكل شيء عليما إن الله وملائكته يصلون على النبي وبالفاتحة مع الصلوات بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد الله كابل أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمد رسول الله أشهد أن محمد رسول الله أشهد أن مولانا أمير المؤمنين علي ولي الله أشهد أن مولانا أمير المؤمنين علي حجة الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح حي على خير العمل حي على خير العمل قد قامت الصلاة قد قامت الصلاة الله أكبر الله أكبر لا إله إلا الله الله Niyyət, xiftən namaz qılıram, iqtida və piş namaz qurbətən ilə Allah. Allahu Əkbər. Elhamdülillahi Rabbil aləmin. Ar-Rahmanir-Rahim. Malik yevmiddin. İyyəke nəbudu və iyyəke nəstəin. İhdinə sıratəl müstəqim. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين
بسم الله الرحمن الرحيم إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر الله أكبر ركوع سبحان ربي العظيم وبحمده سبحان الله الله أكبر سجدة سبحان ربي الأعلى وبحمده سبحان الله الله أكبر سجدة سبحان ربي الأعلى وبحمده سبحان الله الله أكبر بحول الله بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد الله أكبر قنوت اللهم صل على محمد وآل محمد ربي زدني علمي والحقني بالصالحين يا الله يا رحمن يا رحيم يا مقلب القلوب ثبت قلبي على دينك وعجل فرجه الله أكبر ركوع سبحان ربي العظيم وبحمده سبحان الله الله أكبر سجدة سبحان ربي الأعلى وبحمده سبحان الله الله أكبر سجدة سبحان ربي الأعلى وبحمده سبحان الله الله أكبر الحمد لله لا إله إلا الله وحده لا شريك له أشهد أن محمدا عبده ورسوله اللهم صل على محمد وآل محمد تقبل الشفاعة بحول الله سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر الله أكبر ركوع سبحان ربي العظيم وبحمده سبحان الله الله أكبر سجدة سبحان ربي الأعلى وبحمده سبحان الله الله أكبر سجدة سبحان ربي الأعلى وبحمده سبحان الله الله أكبر بحول الله سبحان الله والحمد لله ولا إله إلا الله والله أكبر الله أكبر ركوع سبحان ربي العظيم وبحمده سبحان الله الله أكبر سجدة سبحان ربي الأعلى وبحمده
Subhanallah. Allahu Ekber. Secde. Subhan Rabbil Ala ve bihamdih. Ya Veliyyel Afiyah. Allahu Ekber. Elhamdülillah. Elhamdülillah. Eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve resuluh. Allahümme salli ala Muhammed ve ali Muhammed. Selamu aleyke eyyuhen nebiyyü ve rahmetullahi ve berekatuhu. Selamu aleyna ve ala ibadillahi salihin. Esselamu aleyküm ve rahmetullahi ve berekatuh. Allahu Ekber. Allahu Ekber. Yolu kesip. 377 nömrəli Prado yolu kesip. Xahiş edirlər ki yolu açsın. İnşallah hanım Fatma Zillistamız için. Doğrusu artık. Her şey hazırdı ki məscidin böyütməsin, yani o tərəfə tikintisini böyütməsin. Onun da tezliklə yani başlanmasına Peygamber Ahl-i Beyt hakkında salavat zikriliyin. Bu işte de her növü zəhmət çəkənlər olacaq, maddi, mənəvi, cəmən ölənlərin ruhlarını şad edib salavat zikriliyin. Aladdin nedir? Görürsən Aladdin. İlâ qiyam-ı yevmiddin. أما بعد قال الله تبارك وتعالى في كتابه الكريم بسم الله الرحمن الرحيم ومن يعمل مثقال ذرة خيرا يراه ومن يعمل مثقال ذرة شرا يراه. Bu gece xas bir gecədir, məxsus bir gecədir. Bu gecə xeyirli, bərəkətli bir gecədir. Bu gecə dualar qəbul olan gecədir. Bu gecə tövbələr qəbul olan gecədir. Bu gecə etiraf gecəsidir, peşmançılıq gecəsidir. Bu gecə günahların bağışlanma gecəsidir. Bu gecə şükür gecəsidir. Bu gecə nemətlərin nazil olma gecəsidir. Bu gecə oyanış gecəsidir. Bu gecə saflaşma gecəsidir. Paklaşma, təmizlənmə gecəsidir. Bu gecə ilahi rəhmətinin yer aləminə, yer üzərinə nazil olduğu bir gecədir. Bu gecə mələklərin yer aləminə indiyi bir gecədir. Bu gecə bizimlə bir cərgədə mələklər dayanarlar. Bu gecə Allahın mələklər yanında fəxr etdiyi bir gecədir. Bu gecə Allahın son səmavi kitabı, sonuncu Peyğəmbərimizə nazil olan Qur'an-ı Kerimin nazil olduğu bir gecədir. Bu gecə insanın kamilliyə çatdığı bir gecədir. Bu gecə insanın ruhu mənəviyyatının hiç həddə çatdığı bir gecədir. Qur'an-ı Kerim buyurur ki, Zəlzələ surəsində hər kəs zərrə qədər bir xeyir iş görərsə, onun əcrin görəcək, mükafatın görəcək. Bu gecə xeyirlərin bol olduğu bir gecədir. İmam Əli əleyhissalam ki, artıq iki əhya gecəsidir ki, birincisində Həzrəti Əli əleyhissalamın Kufə məscidində qılın zərbə aldığı bir gecə kimi qeyd elədik, həm də əhya gecəsi kimi, qədir gecəsi kimi, Qur'an nazil olan gecə kimi. İkincisi isə bundan öncəsi əhya idi, yəni Ramazanın 21-ci gecəsi Həzrəti Əli əleyhissalamın şəhadətə yetişdiyi, Allahına qovuşduğu bir gecədir. Həmən Həzrəti Əli əleyhissalamdan, İmam Əli əleyhissalamdan sual edirlər ki, xeyir nədir? Həzrət buyurur ki, xeyir bu demək deyil ki, varın dövlətin çox ola və yaxud övladın çox ola. Sordular ki, imamdan bəs xeyir nədir? Həzrət buyurdu ki, xeyir budur ki, sənin elmin çox ola, əməlin kamil olsun. Bu gecə Allah yanında əməllərimizin kamil olacağı bir gecədir. Və Həzrət buyurdu ki, Allah Taala sənin ibadətinlə fəxr etsin. Xeyir əməl odur. Allah Taala sənin o ibadətinlə fəxr edər ki, yaxşı iş görən zaman Allaha şükür edəsən, pis iş görəndə tövbə edəsən. Bu gecə yaxşı işlərə görə şükür etmə gecəsidir. Bu gecə pis iş gördüyü günahlara görə tövbə etmə gecəsidir.
Həzrəti İmam Əli əleyhissalam o şəxsdir ki, o varlıqdır ki, o Allahın evi Kəbədə dünyaya gəlib. Hansı ki, belə bir doğum, belə bir təvəllüd, belə bir mövlud bəşər tarixində heç bir insana nəsib olmamışdı, qismət olmamışdı, İmam Əli əleyhissalama nəsib olmuşdu. İmam Əli əleyhissalam buyurur ki, dünyada iki qism insandan başqa heç kəsdə xeyir yoxdur. Sual elədilər ki, ya imam, onlar kimlərdir? Həzrət buyurdu ki, biri günahlarını tövbə vasitəsilə aradan aparanlar, ikincisi isə xeyir işlər görməyə, yaxşı salih əməl görməyə sürətlə tələsənlərdir. Bu gecə insan üçün tövbə gecəsidir ki, o tövbə vasitəsilə günahlarını aradan aparar. Bu gecə xeyirlərin artdığı, xeyir işlər görməyə insan tələsən bir gecədir. Azanda biz hər dəfə deyəndə ki, həyyə ələ xeyril əməl, Allah Taala bizi xeyir əməl etməyə, namaza durmamışdan öncə insanı xeyir əmələ dəvət edir. Bu gecə dedi ki, Quran nazil olan bir gecədir. Ramazan buyurur ki, لِكُلِّ شَيْءٍ رَبِيْءٍ وَرَبِيْءُ الْقُرْآنَ شَهْرُ الرَّمَزَانِ Hər bir şey üçün bir bahar vardır, bir yazı vardır. Amma deyir ki, Quranın da yazı, baharı Ramazan ayıdır. Bu ayın ən xeyirli əmərlərindən biri insanın Quran oxuması, zikir deməsi, tövbə etməsi, dua etməsi, günahlarını etiraf etməsidir. Bu gecə aşiqlə məşuqun qovuşduğu bir gecədir. Məhz belə bir gecədə Həzrəti İmam Əli əleyhissalam öz məşuquna qovuşmuşdur. Bir aşiq ki, bu gecə öz məşuquna qovuşub, həmən aşiqə Həzrəti Əli əleyhissalama sual edirlər ki, bir nəfər gəlir, öz dərdini Həzrəti Əli əleyhissalama danışır, dərdindən şikayət edir. Həzrət buyurur ki, sənin dərdin nədir, şikayətin nədir? Həmən şəxs buyurur ki, mən üç xəstəliyə düçar olmuşam. Həzrət buyurur ki, sənin dərdin nədir, üç dərdin nədir? Buyurur ki, birincisi, bədən xəstəliyimdir, bədənimin ağrılarıdır. İkincisi buyurur ki, kasıblıqdır. Üçüncüsü buyurur ki, avamlıqdır, elmsizlikdir. Xəstələrimiz var, məriz-mərizələrimiz var, bizdən dua istəyiblər. Allah bütün xəstələrimizə şifayı təzil inayət eyləsin, inşallah. Bədən ağrılarından, can ağrısından şikayət edir. İkincisi isə kasıbçılıqdan. Ramazan ayının duasında oxuyuruq ki, Allahım, bütün kasıbları varlı ilə ginən. Duamız budur. Və üçüncüsü isə elmsizlikdən, avamlıqdan şikayət edir. Allah bizə elm nəsib eyləsin, inşallah. Həzrəti Əli əleyhissalam həmən şəxsə baxır, onun yanına şikayətə gələn şəxsə deyir ki, əgər sənin bədənin ağrıyırsa, canın ağrıyırsa, bədəni canı ağrıyan insan gərək getsin həkimə, təbibə, loğmana müraciət eləsin. Əgər sən kasıbsan, kasıb insan gərək gedək kərəm insana müraciət eləyə. Əgər elmsizsən, elm öyrənmək üçün ged alimə müraciət elə. Həmən şəxs dərhal cavabında buyurur ki, ey zəmanın imamı, ya əmir-əl-müminin, sən həm həkimsən, həm kərəmsən, həm alimsən. Yəni, həm təbibsən, həm mənim kasıbçılığıma dərd edənsən, həm də mənə elm öyrədə bilərsən. Ki, keçən əhyamızda da dedi ki, Həzrəti Əli əleyhissalamın elm aləmində ən yüksək həddə, pik nöqtəyə gəlib çatmasını Həzrəti Rəsulullahın mübarək hədisi ilə demək kifayət edər ki, mən elmin şəhəriyəm, Əli o şəhərin qapısıdır. Həzrəti Əli əleyhissalam həmən bu şəxsin cavabından ona 3000 dirhəm pul verir. Buyurur ki, bunun 1000 dirhəmini gedərsən həkimə, öz canının salamatlığına sərf eləyərsən, davava, dərmanıva sərf eləyərsən. 1000 dirhəmi gedib o ki, sən deyirsən kasıbam, öz kasıblığımı aradan götürməyə sərf eləyərsən. 1000 dirhəmi də götürərsən, elm öyrənməyə sərf eləyərsən. Peyğəmbər cəmalına sələvat edilənə. Bu gecə böyük bir varlıqla, bizi yaradan bir varlıqla görüş bir gecədir. Bayaq dedim, aşiqlə məşuqun görüş gecəsidir. Biz Rəcəbdə, Şabanda arzu edirdik, təmənnə edirdik ki, Allah Taala bizə nəsib eləsin ki, Ramazana çataq. Şükür, əlhəmdülillah, bugün biz Ramazana çatmışıq. Allah bu Ramazanı son Ramazanımız qərar verməsin inşallah. Buyurur ki, kim rəhmət istəsə ona rəhmət verərəm.
Kim məğfirət istəsə ona məğfirət verərəm. Kim bağışlanmaq istəsə ona bağışlanma verərəm. Kim tövbə istəsə onun tövbəsini qəbul edərəm. Bu gecə belə bir gecələrdəndir inşallah. Pis şeylər barəsində onlara məlumat versin. Deyir ki, diş ağrı pisdir. Pis qonşu pisdir, pis arvad pisdir. Gəlirlər Həzrəti Əli əleyhissalamdan bu sualı eləyəndə Həzrət buyurur ki, pis şey baş ağrıdır, göz ağrıdır və pis övladdır. Deyirlər, necə olur? İkinci xəlifə deyir ki, diş ağrıdır, qonşudur, arvaddır. İmam Əli əleyhissalam buyurur ki, əgər bir insanın dişi çox ağrasa, müalicəsi olmasa, onu çıxardar, atar, ondan canın qutarar. Əgər birinin qonşusu pis olsa, əgər ondan çox yola getməsə, düzəlməsə, sonunda evin satar, ondan uzaqlaşa bilər. Əgər birinin arvadı pis olarsa, sözə qulaq asmazsa, bir müddət dözdükdən sonra onu boşaya bilər. Yəni, bunlara pis demək, bunlardan da pis olan baş ağrıdır. Deyirlər, niyə ya Əli? Deyir, çünki baş ağrıyanda, əgər baş sakitləşməsə, başı bədəndən ayırmaq olmaz. Göz ağrısa, gözü çıxartmaq olmaz. Əgər haşa buradakılardan uzaq övlad pis olarsa, övladı atmaq olmur. Bu gecə dedi ki, o gecədir ki, bir çox şeylərə son qoyma gecəsidir. Çünki dedi ki, bu gecə tövbə gecəsidir. Bu gecə günahları etiraf etməklə insan il ərzində, hər il insan oğlu günah edir və gəlir Allah dərgahına. Yeganə qapı Allah qapısıdır ki, bu qapıdan hələ indiyə kimi heç kəs naümid, əliboş qayıtmayıb. İnşallah siz də bu gecədə niyyət eləyin. Bu gecədə Qur'anı təvəssül edərsiniz. Bayaq dedim, bu gecə Qur'an nazil olan gecədir. Bu gecə mələklər bu məclisdə iştirak edirlər. Sizlər mələklərlə bir zərgədə əyləşmişsiniz. Bu gecə o gecədir ki, Allah Qur'anda da buyurur ki, Allah bizi nə cür istəyir? Allah bizi o cür nə istəyir ki, onun xəlq etdiyi insan, hansı ki bu gecə o insanla mələklər yanında fəxr edir, istəyir ki, o insan mələk səviyyəsinə qalxsın. Bu gecə insanın mələk səviyyəsinə qalxa biləcək bir gecədir. Və bu gecə insan həsədə son qoymalıdır. Bu gecə insan paxıllığa son qoymalıdır, qeybətə son qoymalıdır, yalana son qoymalıdır, mərdiməzarsılığa son qoymalıdır. Yəni, günahı özündə cəm edən bütün pis işlərə son qoymalıdır. Bu gecə insan nəfsi ilə mübarizə aparmalıdır. Çünki belə bir gecədə məhz insan edə bilər ki, ilahi bir məqama çatsın. Bu bir fürsətdir. Bir zaman nöqteyi nəzərdən bizim əlimizə düşən bir fürsətdir, bir məqamdır ki, bu fürsətdən istifadə eləməliyik. Burada bizim cavanlarımız əyləşir, burada bizim aqsaqqallarımız var, analarımız var. Baxın, bizi birləşdirən bir gecədir bu gecə. Vəhdət gecəsidir bu gecə. Dünyanın dörd bir yerində həmən bu gecə, yəni Ramazanın ki, əhya gecələri ki var, məxsusən 23-cü gecə haqqında daha çox buyurulur. Buyururlar ki, imamlardan sual eləyiblər ki, əhya gecəsi Ramazanın hansı gecəsidir? Ən çox deyilən gecə Ramazanın, bax, bu 23-cü gecəsidir. Bu gecəni fürsət bilək. İnşallah Allah ömür nəsib eləsə, sonrakı tək gecələri də, 25-i də, 27-i də biz həmişə məscid açıq olub, istəyənlər gələ bilərlər. Amma, yəni, ümumilikdə bu üç gecəyə daha çox diqqət olunub və bu üç gecənin bugünkü gecəsi məxsus bir gecədir. Dedim ki, bu gecə insanın öz nəfsini saflaşdırma gecəsidir. Bu gecə insan eləyə bilər ki, riyakarlıqdan özünü uzaq eləsin. Əllamə Müştəyid Seyid Muhammed Mehdi Nəcəfi Bəhrul Ulumi onun şagirdlərin dilindən deyirlər, deyir, uzun müddət biz ağanın yanında getdik, dərs aldıq və dərs aldığımız müddətdə o zaman çərçivəsində biz ağanı heç şad və güləriz görmədik. Uzun müddətdən sonra bir gün gördük ki, ağamız danışır, güləriyüzdür, sevinir, şaddır. Hamımız təəccübləndi. Soruşduq ki, ağa, ustad, bunun səbəbi nədir? Cavabı bu oldu ki, 25 ildir ki, nəfsimlə cihaddan sonra bugün özümə nəzər edib gördüm ki, deyəsən, daha əməllərimdə riyakarlıq yoxdur. 25 il öz nəfsi ilə mübarizə aparıb ustad. Baxın, bu gecə nəinki 25 il, bu gecə Leylətul Qədri xeyrun min əlf şəhr.
83 il, 84 ilə yaxın bir zaman çərçivəsini özündə birləşdirəndi. Ustad 25 ildən sonra sən eləyə bilərsən ki, o 25 ili bu gecənin bir neçə saatında əldə edəsən, öz nəfsinlə, öz aranda baxasan ki, görəsən sən riyakarlıq edirsən, ibadət edirsən, oruç tutursan, yoxsa boya əhya gəlmirsən, yoxsa sırf Allaha görə gəlmirsən. O şəxslər ki, Allaha görə gəliblər və buradakı ibadətlərində, itaatlərində, dualarında, zikirlərində Allahı yad edərlər, öz nəfsləri ilə mübarizə apararlar və nəfslərini paçlaşdırarlar, günahlardan təmizlənərlər, tövbələri qəbul olar, xoş o insanların halına. Ustad buyurur ki, 25 ildən sonra, 25 ildən sonra mən gördüm ki, deyəsən, əməllərimdə riyakarlıq yoxdur və bu 25 ilin müddətində riyanı özümdən uzaqlaşdırmağa müvəffəq olmuşam. 25 ilə böyük bir üstad, böyük bir alim 25 il zaman çərçivəsində öz nəfsində paçlığı təmizliyi hiss eləyib, riyanı özündən uzaq elədiyini hiss eləyib. Bəzən insanlar deyirlər ki, necə ola bilər insan riyakarlıq eləsin? Namaz qılan insan görürsən riya edir, oruçdan insan riya edir, həccə gedən insan riyakarlıq edir, birinə yaxşılıq edən insan riyakarlıq edir, Allah rizası qalır bir yanda, insan görürsən ki, riyakarlıq edir. Qurandan sözümüzün əvvəlində ayə oxuduq ki, فَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّةٍ خَيْرًا يَرَى وَمَنْ يَعْمَلْ مِسْقَالَ زَرَّةٍ شَرًّا يَرَى. Bu gecə zərrə qədər edəcəyimiz hər bir əməl, çalışın bu gecədə xeyir əmərlərinizi soxaldın. Çünki Allah Taala zərrəsinə mükafat verir. Amma bu gecə zərrə deyil, sən zərrənin içində milyonlarla xeyir iş görə bilərsən. Çünki burada minlərlə insan bir yerdə dua edir, bir yerdə zikr edir. Sənin dediyin dualara amin deyirlər. Məhz belə gecələrdə niyə deyirlər ki, insanın duaları qəbul olur? Allah Taala buyurur ki, bəndən məni çağırsın, mən onun duasını eşidərəm. Bax, o bu gecədir. Çünki sənlə bərabər, sənin duaları və amin Allahın mələkləri deyir. Məhz bu gecələrə görə, əhya gecələrinə görə, qədir gecələrinə görə Allahın mömin və möminə bəndələri gecə oya qalıb, Allaha xatir öz yuxularına haram qatıb, Qur'anı başlarına qoyub, Allahı çağırırlar, 14 məsumu təvəssül edib çağırırlar, Qur'an ayələrini oxudurlar, Allahın adlarını zikir edirlər və bu gecəyə xatir Allah Taala heç bir bəndəsini buradan əli boş qaytarmaz. Əlbəttə ki, o insan riyakarlıq eləməsə, öz nəfsini saflaşdırsa, təmizləşdirsə, paçlaşdırsa, Allah Taala bu paçlaşma gecəyə xatir, bu təmizlənmə gecəyə xatir, bu nurani gecəyə xatir, bu insanın ruhunun kamilliyə doğru çatacağı bir gecəyə xatir bizim ibadət, itaat dualarımızı bizdən qəbul eləsin inşallah. Səbbit qalbi alə dinik və acil fərəcə. İnşallah ki, bu gecənin əməllərindən biri odur ki, insanın qusul etməsidir əhya gecəsi. İkincisi, əhya namazı idi ki, iki rikət ola bilər, bəziləri sonra gəliblər. Əs-salatla qılınır, iki rikətdir, Fatihədən sonra 7 dəfə ixlas hər iki surədə. Namazdan sonra baş qoyulur səcdəyə, 70 dəfə əstəğfurullah və ətubu iləy deyilir və öz hacətlərini istəyirsən. İnşallah əllərində Quran olanlar, inşallah Quranları açsınlar. Əgər hər kəsdə ki, Quran yoxdur, elə öz əllərini dua şəkilində götürər, öz əllərinin içinə baxar. Quran olmayanlar sağ əllərini qoyarlar başlarına inşallah. Bu gecəni fürsət bil, üçüncü əhyanı fürsət bil. Çünki ən böyük güclü əhya, yəni bu əhya gecəsidir ki, çalışaq hamımız diqqətli olaq, zikirləri hamımız ürəkdən deyək, bir yerdə deyək, Allahın izni ilə. Bismillahirrahmanirrahim. Ya Allah, madam ayağa durduz, elə İmam Zaman ağanın duası ilə başlayaq, amma uca səslə, yəni bu günün sahibinə xatir. Bu gecənin ən böyük bizə nəzarətçi Allah, Quran, Əhl-i Beytdir ki, İmam Zaman ağa özüdür ki, elə bu gecədə İmam Zaman ağanı bir İmam Zaman ağaya layiq, ona eşq, məhəbbətlə əllərimizi qaldıraq Allah dərgahına inşallah.
əllərimizi açmaqdan qorxmayın. Bu gecə bir qədər əlim belə qalarsa, yorulmazsan. Hələ həddə eləyə bilərsən, biraz ucaldarsan duada inşallah. Amma İmam Zaman ağa da inşallah əlləri aç ki, Quranda əlində hələ Quranları başa qoymağa ehtiyac yoxdur inşallah. İmam Zaman ağanın duası ilə inşallah məclisimizə başlayaq. Biz... Muhammed. İnşallah. Allahumma salli ala Muhammed. بسم الله الرحمن الرحيم Quranları inşallah əllərinizə götürün başlayın inşallah Bismillahirrahmanirrahim Səsiniz bura gəlmir ha Bismillahirrahmanirrahim Əhsən Allahumma İnni أسألك بكتابك اللهم بحق هذا القرآن وبحق من أرسلته به وبحق كل مؤمنين مدحته فيه وبحقك عليهم فلا أحد أعرف بحقك منك داماد نبی فاتح خیبر شه مردان حکمت قبضی حیدر چر را بخشلایان محمود از جر حار اولان اول گز یاشلی زهرا دولایان Hacı zaraya iftara bağışlayan Ya Allah Bike ya Allah İnşallah uzadan deyinem bu gece Bike ya Allah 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 Bika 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 ya Allah Taha dayan sahibi hikmeti Muhammed Heyni ile alif lamu mime haddi Muhammed Taha dayan sahibi hikmeti Muhammed Heyni ile alif lamu mime haddi Muhammed Muhammed ya Muhammed ya Hadi gözler Muhammed'e geç ona Bir kopilet ondan için Canım kurban olsun senin yoluna Adı güzel, özü güzel Muhammed Şefaat eylirsen kendiler kuluna Adı güzel, özü güzel Muhammed Canım kurban olsun senin yoluna Adı güzel, özü güzel Muhammed Şefaat eylirsen kendiler kuluna Adı güzel Özü güzel İnşallah denen bu Muhammed'in Bi Muhammed'in Bi Muhammed'in Bi Muhammed'in Bi Muhammed'in Bi Muhammed'in
bi Muhammedin, bi Muhammedin, bi Muhammedin, bi Muhammed. Bir canım var bu dünyada ya Ali, olsun o can sana feda. Bir canım var bu dünyada ya Ali, olsun o can sana feda. Ya Ali, görmemişem gülüzünü neyleyen, neyleyen, amma hüsnün düşer yada. Ya Ali, görmemişem gülüzünü neyleyen, neyleyen, amma hüsnün düşer yada. Ya Ali, ya Ali, yel Mürteza adına canlar feda. Ya Ali, yel bi Aliyyin lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad, Allahu samad, lem yelid ve lem yulad ve lem yekun lehu kufuven ahad. Bismillahirrahmanirrahim. Kul huvallahu ahad, Allahu samad, lem yelid ve lem yulad وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدْ. بِسْمِ اللَّهِ الرَّحْمَنِ الرَّحِيمِ. قُلْ هُوَ اللَّهُ أَحَدْ اللَّهُ الصَّمَدْ لَمْ يَلِدْ وَلَمْ يُولَدْ وَلَمْ يَكُنْ لَهُ كُفُوًا أَحَدْ. أَسْتَغْفِرُ اللَّهَ رَبِّي وَأَتُوبُ إِلَيْهِ. الله hamımızın ömrüne bereket versin. Allah kabul eylesin oruç namazlarımızı, dualarımızı. Hazır Rauf bu şerahatı yaradır, burada zahmet çekir. Heyyətlə bahəm, sizlərlə bahəm, hazırın da ölənlərinin ruhuna sələvat hədiyə eləyək. Allahümme səllə alə Muhammed və ali Muhammed əccəl fərəcə. İnşallah bir sələvat da istəyəcəm sizdən Həzrət Əmirin pak ruhuna. Sələvat. Allahümme səllə alə Muhammed Ali Muhammed. Bugün münacat günüdür. Hacı, mən eşitdim gələ-gələ qəşəng dualar elədi, aminlər deyildi, sələvatlar zikr olundu. Mən də bir münacat oxuyacağam. Sonra inşallah görək şeir özü hara aparar bizi. Mən şəhadət eylirəm ki, la məkansan Allahım. Mən şəhadət eylirəm ki, la məkansan Allahım. Sən nə ruhsan, sən nə cismü, sən nə cansan Allahım. Bir fəqət billəm anamdan mehribansan Allahım. Zikri ismin min günahım olsa pak eylər məni. Sənsiz olsam qəm kədər həsrət həlak eylər məni. Son qədirdir. Ey ilahi, sən yaxınsan şah damarımdan mənə. Ey ilahi, sən əzizsən hər nəvarımdan mənə. Ey ilahi, ver pənah öz ixtiyarımdan mənə. Bəndənin öz ixtiyarı olmasa izzət tapar, onda bəlkə kimliyində bir dəyər qiymət tapar. Çoxumuzda burada biraz sakit olaq. Orada cəmaat gedir, gəlir. Ey ilahi, bir qələm çək etdiyim nöqsanlara, qoş məni neymət verilmiş sevdiyin insanlara, izni vermə cismi canım qul ola şeytanlara. Sən rəhimsən, mən günahkar bir qulamam, əff elə. Tut əlimdən, həq yolunda bi nizamam, əff elə.
Çox xəciləm. Allah, bu bir ildə nə qədər günahlar eləmişim. Xəcalətliyik. Çox xəciləm. Çox peşimanam əməldən. Göz dolub kövrəlmişəm. Mahi rəhmət, rəhmət ay Allah. Mahi rəhmət bir dəlildir rəhmətündən. Bilmişəm. Söz sənindir, əmr edibsən, gəl bu ayda. Gəlmişəm. Allah, bax, heç yana getməmişəm bugün. Gəlmişəm sənin qapıva. Söz sənindir, əmr edibsən, gəl bu ayda. Gəlmişəm. İndi sən ecaz elə, Allah bir möcüzə elə. İndi sən ecaz elə, şeytanı xoşnud etməyim. Sailə, sənin qapının diləncisinə sailə bir şey əta eylə. Əli boş getməyim. Dərgəhündən ruzuvi bol-bol bizə ehsan elə. Ayə-i Qur'anı xəstə qəlbimə dərman elə. Əqlimi həm cismimə, həm nəfsimə sultan elə. Bu cəhanda çox qəribəm. Müşkülüm çoxdur mənim. Allah, kimdən istəyim? Səndən özgə bir kəsim yoxdur mənim. Özün buyurubsan Quranda, Allah, xaliqimsən, məbudumsan, rəhbərimsən Allahım. Ən yaxın dostum, əzizim, dilbərimsən Allahım. Damənindən üzmərəm əl, sərvərimsən Allahım. Sən eyblərdən uzaqsan, sübhan sənsən. Sən eyblərdən uzaqsan, bəndədə nöqsan olar. Rəhm edərsən, var ümidim, naümid şeytan olar. Xəlqədən sənsən, vücuda ehtiyacın yox sənin. Nə təkərrüm, nə vəduda ehtiyacın yox sənin. Nə rükuya, nə sücuda ehtiyacın yox sənin. Hər nə qədri səcdə etsəm, şənüvə layiq deyil. Çünki napaç qəlbim Allah, sən deyən aşiq deyil. İsmivə, ay gözəl Allah, sənin o mübarək adva, addarva, ismivə sübhü məsə, gecə gündüz yəni, fikr eyləsəm də azdır az. Bətn evindən, anaların bətnindən, bətn evindən qəbrədək zikr eyləsəm də azdır az. Verdiyin neymətlərə şükr eyləsəm də azdır az. Sən raufsan, dar günündə hay verənsən bəndövə. Az savaba ey qafur, çox pay verənsən bəndövə. Baxın, bir gecədir, Allah deyir, bu gecədə min ay, min aydan xeyirlidir. Yəni, gör neçə müqabilində, mislində Allah savab yazır. Yəni, bəhanə axtarır bəndələrini bağışlamağa. O, bir dənə hədis var, mən demişəm onu burada, deməmişəm. İslamda ailə qanunları, bir kitab var. Orada Həzrət Peyğəmbər buyurur ki, evin bir kişisi, evin bir bəyi öz xanımına xahiş eləsə ki, mənə bir stəkan su gətirsin, o xanım da itaət eləyə, gedə öz həyat yoldaşına bir stəkan su gətirib verə, o da içə. Həzrət buyurur ki, Allah o xanıma dəryaların sahilində qum dənəcikləri qədər savab yazar. Yəni, Allah nə? Bir bəhanə axtarıram sizi bağışlamağa. Bu gecə də o gecələrdəndir, ən əfsəl gecədir. Sən raufsan, dar günündə hay verənsən bəndövə. Az savaba, ey qafur, çox pay verənsən bəndövə. Gör nə qədər,
O hədisin axırı da budur ki, yəni kişi də xanım üçün su gətirsə o qədər savab verir. Yəni fərq yoxdur. Həcan. Bu şeiri qutarım desin. Ola. Hə, bir dənə qutarım da, iki beyt qalıb. Mən kimi min min günahdan məhv olan insanlara, siz möminlərsiz inşallah ki, mənim kimi adamlar ki, günah çoxdur. Bu beyt olar üçündür. Mən kimi min min günahdan məhv olan insanlara, gül misalında tikanlıqda solan insanlara, gözləri qara buludlar tək dolan insanlara, xəlq edibsən babi tövbə, tövbə qapısı yaradıbsan, xəlq edibsən Allah. Hər vaxt açıqdır o qapı. Bu gecə adam kövrəlir dualarda, ağlayanda, gözünüzdən yaş gələndə dua eləyin, duada paxıl olmayın, hamınızı tövbə eləyin, hamıya bağışlanma istəyin. Görəyə məhşərdir elə bilə acələ. Məkkədir, Mədinədir, Kərbəladir, maşallah Sumqayıqlara, maşallah. Mən kimi min min günahdan məhv olan insanlara, gül misalında, tikanlıqda solan insanlara, gözləri qara buludlar tək dolan insanlara, xəlq edibsən babi tövbə, rəhmətündəndir sənin. Kim gəlir o qapıya? Kim gəlir əhv eləyirsən? Qeyrətündəndir sənin Allah. Gönlə Allah deyə, Allah belədir. Onun qeyrəti götürməz onun qapısına gələn əli boş yola salsın. O biz min dənə bəhanə verərik. Pılımız yoxdur, ay kasıbçılıqdır, valla vəziyyət pisdir. Allahda belə şey yoxdur. Allahın qeyrəti götürməz onun qapısına gələni əli boş bıraxar. Fürsətdir, deyib gəlin. Söz sənindir, əmr edib sən gəl bu ayda, Allah, gəlmişəm. İndi sən bir şey elə də bizə bu gəl. Yetər ki, sən istə. Sən istə, düz istə. Bivəfadır qul. Haçan. Bivəfadır qul, itaət etməyə ərbabini. Öz ağasına itaət eləməyə. O bivəfa adamdır, bivəfa qul. Çox xəciləm Allah, xəcalətliyəm yanında. Çox xəciləm, göz yaşımdan sil əməl çirkabini. Pak elə ruhum misali ruhumun əlqabini. Ki vücudum məhzəri pakündə layiq qul ola. Və bugün ki namaz qılırham, va maşallah görürəm. Allah bizi bu günləri bir üzrə elə ki, sənin məhsəründə diyanaq, elə diyanaq ki, dərgəhündə səcdə o taətlərin məqbul ola. Allah Allah, mən bu ömrün müddətindən qorxmuram. Nə qədər yazıbsan, qismətimi yazıbsan. Bu beytacı yazanda bilmirdim, axırını necə bağlayacağım. Özüm də şokda idim. Belə təəccüb edirdim, necə bağlanacaq bu beyt. Bax, Nazi, Allah Allah, mən bu ömrün müddətindən qorxmuram. Mən nə ölməkdən, nə qəbrin zülmətindən qorxmuram. Mən cəhənnəmdə əzabın şiddətindən qorxmuram. Necə yani, bu hamısı qorxulu şeylərdir. Bəs nədən qorxursan sən, Nazi Elşan? Allah, mən səni yalnız itirmək qorxusundan qorxuram. Ömrü, mənə verdiyim bu ömrü, ömrü cahil tək bitirmək qorxusundan qorxuram. Dərs-i eşqi, bu eşq dərsini, dərs-i eşqi öyrədib uşşaqə şahi Kərbəla. Uşşaq yani aşıqların cəminə deyərlər, aşıqlərə yani, aşıqlər. Dərs-i eşqi öyrədib uşşaqə şahi Kərbəla. Səbr edər elşən düşərsə, səbr edər elşən tutarsa aşiqi yeksər bəla. Düz məsəldir aşiqə, baldan şirindir hər bəla.
Her ne gelse senden Allah razıyam, sen razı ol. Batinimde teslim oldu əqlimə mən razı ol. Buyur kardeş. Salavat İmam Hüseyin'in pak ruhuna. Bu necə də? Ayaq. Adı bu istidi ki, bəşək. Buyur, buyur. Allah yehvle velavu kuvvete illa yav billahillah aliyyul azim. Bismillah yav hastu virdu yav zebanen behar adayyad. Mən kəlbi asitan utuam ya Ali mədəd. Xahim ki, ey dərdüyüm, vəqt bə fəryadım avrəsid. Əvvəl dəmiyim, əmant düvün, dərdə hiləhən. Ey nuri səmaya, vavt zəmin, Gərçin hansan, əmma nəzəri Arif danavda əyansan, Batin gözünü yox səni görməkdə qüsuri, Zahir gözü görməz Sən yəlbəddə nihansan Zatun eləyib cümləyi əşyada təcəllaya Musaya gözünə turi həqiqətdə əyansan Bir Adəmi sadə deyil Nəfqəyi ruhun Aləyəm Hamı qabildi sən ol Qalibə cansan Kəsən nəzəriyi feyzini bir ləhzə cəhandan Pərverdigaram Kəsən nəzəriyi feyzimi bir ləhzə cəhandan Nabud olur aləm sən ona Ruhi rəvan sayan Cəhbadi səbatək verirsən gülşənə rönəq Gəh soldurur sayan Gülləri səyən Badi xəzansan Sən qaimi bəzzati Sən aləm hamı bilqeyr Xəllaqi səma Vati zəmin Könlü məkansan Min bir adıvun Hər biri bir aşiqə muniz Tapmaz səni bir kəs yenə bir namı nişansan Ey seyyidi pir Eylənməyi vəhdətə rəğbət İstərsən əgər olmağa həmvarə cavansan Ya əmir əl-müminan Heydəyər Peyğəmbər cəmalına sələvat zikr edir Necə? Bilirəm yorulubsuz hamı ibadət, itaət Nəyə gönstə? Bu günləri gedəsi yerimiz yoxdur, ancaq elə buradır Bir axı şeirin bir hissəsində qaldım ki,
dərs-i eşqi öyrədib uşşaqa şahı Kərbəla. Səbr edər elşən tutarsa aşiqi yeksər bəla. Düz məsəldür aşiqə baldan şirindür hər bəla. Allah Füzuliyə rəhmət eləsin. O Leyli Məcnununda yazır. Atası gətirir Məcnunu. Tövbə eləsin Məkkədə. Da Leylidən qutarsın da bu müsibətdən. Bir gedə əlivi qoy Həcərül Əsvəd daşına. Tövbə elə bu eşqə. Gəlir əlini qoyur. Füzuli yazır orada. Məcnunun dilindən. Məhəmməd Füzuli. Ya Rəb. Qıl bəlayı eşq ilə aşina məni. Bir aləm sözləyir. Deyir, bu bəlalarla məni dost edə. Nə qədər bəlon var, göndər mənim üstümə gəlsin. Buna bir təfsir lazımdır, vaxt lazımdır. Ya Allah, ya Allah, ya Allah. Ay maşallah, ay maşallah. Hə, dərs-i eşqi öyrədib uşşaqa şahı Kərbəla. Səbr edər elşən tutarsa aşiqi yeksər bəla. Düz məsəldir. Aşiqə baldan şirindür hər bəla. Xanə-i eşqin misilsiz ziynəti sənsən, Hüseyn. Xanə-i eşqin misilsiz ziynəti sənsən, Hüseyn. Aşiqin baldan şirin hər söhbəti sənsən, Hüseyn. Dini İslamın münəvvər surəti sənsən, Hüseyn. Eşqi təfsir etsə Allah, hikməti sənsən, Hüseyn. Həm bu dünya, həm o dünya ləzzəti sənsən, Hüseyn. Hüseyn, nəri istəsiniz mənlə bahəm deyin, əgər həvəsiniz varsa. Zikirdir də. Əhl-i beytin hansının adını zikr eləsən elə? Böyük səvabları var. Xanə-i eşqin misilsiz ziynəti sənsən, Hüseyn. Aşiqin baldan şirin hər söhbəti sənsən, Hüseyn. Dini İslamın münəvvər surəti sənsən, Hüseyn. Eşqi təfsir etsə Allah, hikməti sənsən, Hüseyn. Həm bu dünya, həm o dünya ləzzəti sənsən, Hüseyn. Xəlq edən Allah, yer adlı məskəni xəlq eyləyib. Yer üzündə bir bəzək tək gülşəni xəlq eyləyib. Ayə deyə, bu Quran ayəsi. Deyir, biz yaşıllıqları yerin üzünə xalça kimi deyir, sərdük. Yer üzündə bir bəzək tək gülşəni xəlq eyləyib. Gün batıb ay çıxmaq üçün xüftəni xəlq eyləyib. Bunlar hamısı bir tərəfə, İmam Hüseyn ağa. Ən əsası, min təşəkkür Allaha ki, səni xəlq eyləyib. Kun fəyə kun var olubsa, illəti sənsən, Hüseyn. Xəlq edən Allah, xəlq edən Allah bu min min aləmə fəxr etməyir. Hər nəyi xəlq elədi Allah, demədi ki, bunlarla fəxr eləyirəm, mən iftihar eləyirəm. Heç nəyi, yeri, göyü, günəşi, ayı, dənizi, heç nəyi yalanla əhsən demədi özünə. Fəqət insanda deyib, Quranda da ayəsi var. Xəlq edən Allah, bu min min aləmə fəxr etməyir. Göyə bax, heyrətamiz bu nizami əqvəmə fəxr etməyir. Min gözəllikdə biçilmiş görkəmə fəxr etməyir. İnsanı xəlq eyləyəndə Adəmə fəxr etməyir. Allahın fəxr etdiyi tək sənəti sənsən, Hüseyn. Cəbrəil əla bilir sən harda meyraz etmisən. Pak mələklər başına qundağuvi taz etmisən.
Cəbrəil ki apardı İmam Hüseyin uşaq vaxtı ərşə, mələkut aləminə. Mələklər götürdülər, başın üstündə gəzdirirdilər hamısı. Xanım Zəhra gördü, beşiyidə yoxdur. Dedi, ya Peyqəmbər, Hüseyni oğurlayıblar. Dedi, narahat olma, Cəbrəil aparıb ki, mələklər ziyarət eləsinlər onu. Cəbrəil əla bilir, sən harda meyraz etmisən. Pak mələklər başına qundağuvi tac etmisən. Sən fəzilət mülkini eşqünlə taraz etmisən. Damənündən, ətəyündən, damənündən öpməyə dünyanı möhtac etmisən. Məxluqatın, mövcudatın rəhməti sənsən. Hüseyn, bu cəmin səsi də öyle. Elə bil utanırlar ya yorulublar. Buradan ziyarət eləyində Kərbəlanı İmam Hüseyin ağan, həsrətində də ölsünüz. Yaxşı, bir dənə də beyt oxuyacam, görüm hələ buna nə deyəcəksiniz. Yer üzündə ilk ucaldılmış imarət haradır? Birinci ev yer üzündə tikirib, hansı evdir? Kəbədir, bəli, hamımız deyərsiniz bunlar inşallah. Yer üzündə ilk ucaldılmış imarət Kəbədir. Allah Kəbə nəsib eləsin hamımıza. Yer üzündə ilk ucaldılmış imarət Kəbədir. Möminə səmti ibadət istiqamət Kəbədir. Ayə-i Qurandir vacib ziyarət Kəbədir. Yer özü təsdiq edir dünyaya izzət Kəbədir. Kəbənin də iftixarı, izzəti sənsən Hüseyn. Budur. Maşallah. Sən nə varlıqsan İmam Hüseyn ağa? Sən nə varlıqsan ki ruhun qibləgəhdür xilqətə? Sən nə varlıqsan, salıbsan ərşin əhlin heyrətə? Sən nə varlıqsan, əqillər tətil eylir hikmətə? Ağa, sən nə varlıqsan, düşübsən biz biçilmiş surətə? Necə yani, insanlıq səndən ölçülürsə onda biz kimik? Yox, insanlıq bizlə ölçülürsə, onda sən kimsən? Sən nə varlıqsan, düşübsən biz biçilmiş surətə? Yox, mən deyərdim, Allahın öz qeyrəti sənsən, Hüseyn. Ali Peyqəmbər, Peyqəmbərin ailəsi və özü, Ali Peyqəmbər bəşər üçün düz hədəfdir, düz hədəf. Ağa, kim səni Mövla bilirsə, başərəfdir, başərəf. Şərəfli adamdır o adamlar. Kim səni özünə ağa bilsə, kim səni Mövla bilirsə, başərəfdir, başərəf. Niyə? Düz tərəfdardır. Tərəf də pak tərəfdir, pak tərəf. Ayəsi var Quranda. Allah əhl-i beyti pak eləyir. Sən də pakların tərəfindəsən. Ali Peyqəmbər bəşər üçün düz hədəfdir, düz hədəf. Kim səni Mövla bilirsə, başərəfdir, başərəf. Düz tərəfdardır. Tərəf də pak tərəfdir, pak tərəf. Ağa, kim səni satsa behiştə, naxələfdür, naxələf. Möminin bağı, behişti, cənnəti sənsən, Hüseyn. Bu beyt, axırıncı beyt Həzrət Əbəlfəzin sözüdür. Ona canımız qurban. Bu beytdəki axırıncı misra Həzrət Əbəlfəz ağanın sözüdür. Canımız qurban ona. Bilirsən, haçan dedi bunu Kərbəlada. Haçan, Aşura günü. Niyə dedi? İmam Hüseyn ağa bütün yanında qalan
ətrafına öz mərtəbələrin göstərdi ki, siz bir neçə saatdan sonra harda olacaqsınız. Baxın, bir pərdəni açdı, öz məqamlarını özlərinə göstərdi ki, hardasınız cənnətdə. Hamı bir-bir baxdı öz məqamına. Həzrət Əbülfəz gəlmədi. Gəlmədi, yox, baxmadı. Dedi ki, Əbbas, gəl öz mənzilətvə bax, mərtəbəvə bax, gör hardasan. Dedi, ağa, baxmıram, istəmirəm. Dedi, niyə? Dedi, mənim cənnətim sənsən. Sən harda, mən də orada. Bax, möminin bağı, behişti, cənnəti sənsən. Hüseyn. Bir də deyim, münazi, mənim gözüm istəyir. Ali Peyğəmbər bəşər üçün düz hədəfdir, düz hədəf. Kim səni Mövla bilirsə, başərəfdir, başərəf. Düz tərəfdardı, yolunu düz tapıb. Düz tərəfdardı, tərəf də pak tərəfdir, pak tərəf. Kim səni satsa behişdə, naxələfdir, naxələf. Möminin bağı, behişti, cənnəti sənsən. Hüseyn. Allah hamımıza Kərbəla nəsib eləsin. Bu cəmə mən də sizin üçünüzdə bu şeiri orada oxuyum ağanın özü üçün inşallah. İndi baxın, niyə Allah bu boyda mənzilət verdi bu Kərbəla şəhidlərinə, niyə bu boyda məqam verdi? Çünki onlar imamlarını tanıdılar və sadiq qaldılar. Hacı demirəm imamdır. Hacı onların nökərlərinin nökəri olsun. Böyük iftixardır. Amma xidmətçidir bu qapıda Allahın evində və ətrafı və siz möminlər zəhmət çəkirsiniz. Bu vəhdəti, bu dostluğu, bu qardaşlığı pozmayın heç vaxt. Allah ömrünüzə bərəkət versin, hacı hamımızın. İndi bax gör İmam Hüseyn ağa neyiniyir. Ey təbibim, mənə ağa şəfa verib, mənim özümə, ona görə də təbib müraciət edirəm ağaya. Ey təbibim, sən nəfəs verdin, həqiqət ölmədi. Bax, qulaq asın buna. İsa aleyhissalam, ki Quranda ayəsi var ki, Allah deyir ki, ölünü diriltdi. Düzdür ki, hər şey Allahın izni iləndir. Amma bu möcüzəni İsa aleyhissalama verdi. Amma İmam Hüseyn ağa insanlar, yox, insanları diriltdi, həqiqəti diriltdi. Ey təbibim, sən nəfəs verdin, həqiqət ölmədi. Sən verən dərman səbəb oldu, nübüvvət ölmədi. 124 min peyğəmbəri qoymadı ölməyə İmam Hüseyn ağa. Onların yəni zəhmətini qoymadı hədərə yetsin. Onları diri saxladı. Onların zəhmətini diri saxladı. Öz qanı ilə, öz balalarının qanı ilə, dostlarının, qardaşlarının qanı ilə. Sən verən dərman səbəb oldu, nübüvvət ölmədi. Buna bax, bir yara hər ayıya aldım, risalət ölmədi. Daha risalət əlimdə. Nə qədər ayə var Quran-ı Kərimin içində? 6236 ayə. İmam Hüseyn ağanın bədənində, Kərbəlada, zahirdə görünən tərəfi 4000 yara idi. 4000. Amma Ayətullah Şüşləri buyurur ki, Xəsasül Hüseyniyə kitabında deyir, xeyr, 6236 dənə yarası olub İmam Hüseyn ağa. Hər Quranın ayəsinə bir dənə yara alıb. Hər Quran ayəsinə bir yara. Ki Quran diri qalsın. Bir yara hər ayəyə aldım, risalət ölmədi. Neynə dünağa? Peyğəmbərləri diri saxladın, Quranı diri saxladın, həqiqəti diri saxladın. Neynə dün? Bir yara hər ayəyə aldım, risalət ölmədi. Dini salim saxladın, hökmi şəriət ölmədi. Nə oldu? Boynumuzda Allahın hər minnəti sənsən. Hüseyn. Bütün bəşəriyyətə minnət qoydu İmam Hüseyn.
hamının boynuna, haqqı var hamının boynunda. Ki bu dəqiqə bir yaxının öldü, dünyasını dəyişdi, elə yadıma düşdü bir söz deyim. Kərbəla Vüqar da dünyasını dəyişib, mən eşitdim. Allah rəhmət eləsin ona. Yaxşı mömin qardaşlardan idi. Allah bu məclisin feyzindən onu da ruhuna hədiyyə eləsin inşallah. Ruhuna sələvat hədiyyə eləyək. Allahumma salli ala Muhammed və ali Muhammed və əcəl. Minnət qoydu İmam Hüseyin ağa. Bu mənim tərifim idi İmam Hüseyinə. İndi qoy İmam Hüseyin ağa biraz özü tərifləsin özün, görək necə tərifləyib. Deyir, mən Hüseynəm. Pak sədəfdən anasının bətinini işarə verir. Xanım Zəhranın pak bətulu işarə verir. Mən Hüseynəm. Pak sədəfdən xaric olmuş, zahir olmuş qovhərəm. Xanədani mürtəzayam. Mən Vəlidi Heydərəm. Mən Əlinin oğluyam. Mən behiştin əhlinə öz qardaşımdan sərvərəm. Göylərə naz eylirəm ki, itirəti peyğəmbərəm. Din yolunda, həq yolunda tək başa bir ləşkərəm. Ləşkər yəni ordu. İmam Hüseyn Kərbəlada hamıya dedi ki, çıxın gedin. Bunların işi mənləndir. Mən tək bunlarla vuruşaram. Yeganə şahdır yer üzündə ki, deyə ki, müharibə vaxtı. Çıxın gedin, mən tək qalacam. Əksinə dedi ki, döyüş olanda mı başını ordu yığmaq istəyər. Amma İmam Hüseyn ağa dedi, gedin. Hamımız azad olsun. Hətta Həzrət Əbəlfəzə dedi, gedin. Qeyrətuva qurban ağa. Balalaruva qurban canımız. Mən Hüseynəm. Oğuz edən ərşə kəmalımdır mənim. Yetdi göydə seyr edən xurşid cəmalımdır mənim. Ay hacılar, hacılar bu səvran daş həcdə, Həzərül Əsvəd daşına. İmam Hüseyn gör nə deyir? Hacılar busə, yəni öpüş. Hacılar bu səvran daş qarə xalımdır mənim. Məst edən aşiqləri şəkkər məqalimdir mənim. Mən İmam oğlu imaməm, aberu-i minbərəm. Biz deyir minbərin abrı yox. Peyğəmbər qoyan minbərin abrı yox biz. Mən Hüseynəm. İki beyt oxuyacam. Biraz elə kövrələsiz, biraz elə qədri gecəsidir. Gör nə deyir ağa, deyir mən Hüseynəm. Dinə xatir güllərimdən keçmişəm. Heç bilirsiniz o güllər hansı güllər idi? Deyir, keçdim mən. Mən Hüseynəm. Dinə xatir güllərimdən keçmişəm. Şibhi peyğəmbər əzizim Əkbərimdən keçmişəm. Deyir, hər kimin Əli Əkbər kimi oğlu olsa, dünyanın ən xoşbəxti olar. Deyir, mən ondan da keçdim. Neynirəm Əkbəri mən? Əkbərim Allahdır mənim. Bu ustad kəlaminin sözü idi. Mən Hüseynəm, dinə xatir güllərimdən keçmişəm. Şibhi peyğəmbər əzizim Əkbərimdən keçmişəm. Nocəvan Qasim kimi öz dilbərimdən keçmişəm. Ay möminlər, deyir mən Əbəlfəzlim kimi sərləşgərimdən keçmişəm. Bir fəqət məhşər günü əsqər qanından keçmərəm. Gətirdi İmam Hüseyn ağa Əli Əsqəri. Dedi ki, qalxızdı əlində. Dedi ki, bu ki uşaqdır, 6 aylıq, 6 yaşı var. 6 ay aylıqdır. Deyir, 6 aylıqdır bu. Bu ki başa düşmür düşmən kimdir, dost kimdir. Buna su verin içsin. Əmr gəldi ki, vur o uşağı. Əlindəki uşağı vur. Əlləri zəll olsun hərmələnin. Bu o demək idi ki, yəni bunlar peyğəmbərin nəslinə soyqırım eləyirdilər. Yəni bu başqa bir şey deyildi.
Bunlar peyğəmbər nəslini yer üzündən aradan aparmaq istəyirlər. Ona görə o uşaq ki məsum idi, o uşaq ki bilmirdi düşmən kimdir, dost kimdir, onu öldürdülər. Dedi bunu keçməyəcəm. Mən Hüseynəm. Ayə ayə doğranan Quran mənəm. Xəncər altında münacat eyləyən Sultan mənəm. Münacat bilirsiniz də nədir? Allahla danışmaq, yalvarış. Bunlar doğrayırlar İmam Hüseyni. İmam Hüseyn Allahla danışır. Nə deyir? Məktəllər hamısı yazır. Deyir ki, Ya Rəbbi. Bu cür müracaat edirdi. Ya Rəbbi. Hüseynündən razısan. Cəbrəl deyir ki, Allah deyir ki, Ya Rəbb demə. Deyir, Ya Rəbb deyəndə dodaqların bir-birinə dəyir Hüseyn. Dodaqların da yara içindədir. Əziyyətdir sən. Allah deyir, məni yahu çağır. Qoy dodaqların zəhmətə düşməsin. Allah deyir ki, razıyam səndən. İstə məndən nə istəyirsən. Bunlar doğrayırlar, ox, qılınc vırırlar. İmam Hüseyn ağa biz nə istəyib orada? Deyib, ilahi. Qiyamətdə, məhşərdə, məhşər günü Əhl-i Beytin dostların, Əhl-i Beyti sevənlər, Əhl-i Beyti ağlayanları bağışlayarsan, ya yox. Gör harda sizi fikirləşir. Gör harda, qılınc altında. Çünki xanım Zəhranın balasıdır. Əmrəl Möminin balasıdır. Bu eşq ürəkdə elə belə deyil ki, onun bir neçə işi var ki, gərək o işlər ola ki, sonra o eşq düşə ürəyə. Yoxsa düşməz. Allah hamımızı İmam Hüseynə bağışlasın. Bu gecə bağışlanma günüdür, bağışlanma gecəsidir. Mən həqiqətən çox sevindim ki, Allahın evi bugün, bax, bu izdihamdadır. Hamı gəlib, dua eləsin, günün gecəsin məsciddə keçirtsin. Əhsən sizə. Anozun südü halal olsun sizə. Məni də dua eləyərsiniz, hacını da dua eləyərsiniz vaxtınız olanda. Allah qəbul eləsin sizdən də, bizdən də, kimin nə xidməti var. Bu niyyətə, dualarınızın, ibadətlərinizin qəbuluna, İmam Hüseyn ağanın pak ruhuna sələvat hədiyə eləyək. Allahümme salli ala Muhammed. Bir ant da var ki, ona and versin Allahı, o dala qayıtmaz. O da məzlum, 6 aylıq uşaq. Həzrət Əli Əsqər ağanın andıdır ki, səhv eləmirəmsə, xanım Zeynəbdəndir. Deyir, hər kim Əli Əsqərə and verə Allaha, Allah o duanı dala qaytarmaz. And verirəm ilahi, Əli Əsqər ağanın o tökülən nahaq qanunə. Bu gün bizi buradan bağışlanmamış çıxartma. İlahi, bu cəmə Kərbəla nəsib elə. İlahi, bu cəmə Kərbəladan sonra həc nəsib elə inşallah. Allah bizi imanla dünyadan apar. Sələvat Peyğəmbərin gün zamanına. Mən gözüm istəyir. Yaxdı. Həzrəti Əbəlfəz ağadan Hacı dedi ki, ağa hacətlər qapısıdır, düzdür. Dəqiq elədi hacı. Dəqiq, yüzə yüz. Bir neçə xət Həzrət Əbəlfəzdən oxuyacağım, sonra and verər Həzrət Əbəlfəzə inşallah. Allah bizi dünyadan şiə kimi aparsın inşallah. Əhl-i Beytin dostu kimi aparsın dünyadan. Elə qeyrət şeiri yaddaşımda da onu oxuyacağım azıqa. 3-4 misra. Qeyrət üzə qurban hamımızın. Qeyrətliyə qeyrətsiz olanlar çəkər əsrət. Yaxşı, nədir qeyrət? Görəsən, hardadır qeyrət? Qeyrət, əgər alsaydı bir insan kimi surət, aya, bu ki qeyrətli ələmdardı deyərdiniz. İnsan necə gör insana oxşardı deyərdiniz. Qeyrət dilə gəldi bu sözə, söylədi şair.
tay tutma əbəl fəzlə məni Allaha xatir. Mən kimdə əbəl fəz deyəcəm, sən elə təsvir. Bir dağ deyə əbəl fəzli, onu vermin mənə nisbət. Dağdan qoparılmış balaca zərrəd qeyrət. Tarix onu tərif eləyib öz kitabında. Alimlər vüz qeyd eləyib yüz kitabında. İznim əgər olsaydı mənim, qeyrətin sözüdür, ya qeyrətin dilindən yazmışam. Qeyrət deyir, iznim əgər olsaydı mənim, söz kitabında Allaha acıq gedməsə bir kəlmə pozardım, qeyrət sözünə xət çəkib Əbbası yazardım. Çox adamlara deyərdilər, Əbbasidir bu. Qeyrətdir, yəni Əbbasidir bu. Niyə? Hər kim susuz olsa, içəcək olsa da damla. Dəryanı məhdəl qoyub aşurada səqqa. Doldurdu içə ovcuna su, içmədi yanma, boşatdı. Qeyrət dedi ki, iç, döyüşə taqətin olsun. Əbbas dedi, əsqərdən utan, qeyrətin olsun. Sən, Fərat, sən boş-boş axırsan. Fərata söylədi Səqqa, dedi, sən xanım Zəhranın mehriyəsisən. Yeryüzünün suları xanım Zəhranın kəbinində yazılıb, mehriyə kimi. Allah ona mehriyə verib, yeryüzünün suyunu, amma balalarına vermədilər. Sən boş-boş axırsan, Fərata söylədi Səqqa, birdən məni Allah yaradıydı belə dərya. Həzrət Əbəl Fəz deyir, bir yolla açıb xeymiyə sarı yeni məcra, Zəhra bağının güllərin əl ansulayardım. Əks halda, Fərat saydı, Fərat say. Əks halda deyir, xəcalətdən ölərdim, quruyardım. Elşən, daha sən dərk elədün kimdə Əbəl Fəz. Qeyrət ona şagirddi, müəllim də Əbəl Fəz. Niyə? Allah dediyi hər sözə təslimdə Əbəl Fəz. Allah sözünə hər kim ola qəlb ilə təslim, qeyrət ona şagird olacaqdır, o müəllim. İlahi, səni an verirəm Həzrət Əbəl Fəzin o çətin anına, o ki, həyatında heç bir dəfə də İmam Hüseynə qardaş deməmişdi, ancaq ağa demişdi. O an ki, atdan yıxıldı yerə, səslədi qardaş, o da xanım Zəhra ona dedi ki, qardaşımı çağır. Ona görə həyatında bir dəfə İmam Hüseynə qardaş deyib. O da orada. İlahi, sənə and verirəm, Həzrət Əbəl Fəzin o anına ki, İmam Hüseynə qardaş dedi. Bizim qardaşlığımızı möhkəm elə. İlahi, sənə and verirəm, Həzrət Əbəl Fəzin o çətin vaxtına bizi dünyadan Peyğəmbər və onun əhl-i beytinin tərəfdarı kimi apar. İlahi, qəbrimizin əvvəl gecəsi Əmir Əl-Müminin əleyhissalamı başımızın üstündə hazır elə. Dualarımızın qəbuluna Həzrət Əbəl Fəzin pak ruhuna sələvat. Zikrilərin müstəcəbi, ey vücudin əsəriyim, xilqət yaşya o səbəbiyim. Nəbi ol vəqti ki bir feyli gərəkməzdi nəbi. Şəbi meyralcı da seyr eylədin ərşi fələyi. Əqlin eyrətdə qoyub insilə cinni mələyi. Şərəfi əslində layiq deyilibdir necə ki Seyyidu əbtəhiyu Məkkiyü ümmiyü zəkiyü Haşimiyyü Mədəniyyü Qureşiyyü Ərəbiyyü Eylədiyyü Şahı şikayəs Nuri cəmalin bədriyyü Hükəmə
hikmətin açmaqda dəyər lal ədriyim. İntihaya vəsfinə yox, zikr olun o hər qədri. Sibqəti ey zat ilə heyvan-ı risalət sədriyim. Şərəfi əsl ilə fəhrustir rüsuyul müntəxəbiyim. Kəbəyi kül yenə müştaq idi çox hüccacın. Bəhri sayan kamil edər nəqsəyi təəmvacın. O səbəb dəndi nəbilər də sənin möhtacın. Əzmi çəyər xəddi məsiha ki bula meyracın. Yetmədi mənzili məqsudə təriqi tələbiyim. Bilmişik ay ey ləvlakidə müzmərdür ki şöhrətin məşri qara şəmsi münəvvərdür ki sizə haşa bu məratibdə bərabərdür ki Ənbiyadən kimə sən tək bu müəssərdür ki Adəməyə vəchi mübahat olan izzin əsəbiyin Deyilib döyür səbəbiyin Deyilib döyür səbəbi Xilqət yaşayan sənsən Xaliqə bəndə ikən ümmətə mövlaya sənsən Bu şərayafətlə bütün aləmə dara sənsən Xələfi-i mötəbəri Adəm-i Həvva sənsən Cəlallahu Fədə ənləkə yümmi və əbiyyəm Buyurubsuz əli deyir Bağub mənəm şəhri yunum Fəxr edər çakəriniz Olsa yəgər qeysəri rum Vagirəm Mültəmisəyəm Əhvola cürmi qüsurum Ya nəbi, qılma fizulini qapından məhruyum Əfi qılvar isə dərgah idə tərkim ədəbi Əli yəli deyərəm tavna qədri canim var Əyə vəli yuxuda bircə sənə gümanim var Ziyadən söyləyə bilməm bu məd hekayətini Xuda nəsib eləsün Cəmi məclis əhlinə Nəcəfül Kərbəla ziyarətini İlahi, amin Muhammed və onun paç əhl-i beytinə salavat zikr edir Səlli alə Muhammed və ali Muhammed Edilən Cəm şəkildə ibadətlər, itaətlər, namazlar, münacatlar Hər nə ki bizdən də iltimas dua istəyiblər Cəmi o duaların qəbulluğuna İmam Zaman ağanın zuhrunun tez əcil olmağına Muhammed Ali, Muhammedə salavat zikr edək Qədir gecəsinə böyük ehtimal olunan bir gecədir ki, iki gecəni qoyduq arxada, bu üçüncü gecədir. İnşallah sağ salamət olsa, sabah yox, birisi gün gecədə əhya saxlayarıq. 27-ci gecədə əhya saxlayarıq, çünki hədisimiz var, möhtəbər hədisimiz var ki,
Qədir gecəsini son 10 gündə axtarın. Bu son 10 gündə Həzrəti Peyğəmbər ümumiyyətlə gecələri yatmırdı, əhya saxlayırdı bu son 10 gündə və münacat edərdi. Bizdə məşhur olan əsas bu 3 gecədir və xüsusən də bugünkü gecə daha çox fəzilətlidir. Daha çox etibar olunur ki, bu gecə Qədir gecəsi olmaqlığına. Da çalışın, sizlər də çoxlu dualar edin, xüsusən etiraf edin, günahlarınızı etiraf edin, Allah Taala ilə danışın, nəticədə Allah sizi bağışlasın. Bu gecənin əməllərindən biri də Allah Taalanı an vermək lazımdır onun öz adlarına və Allahdan günahların bağışlanmağını istəyəsən. Bunun üçün bir dua var, həmən dua Cofşan Kəbir duasıdır. Cofşan Kəbir duası çox təkid olunan bir duadır, uzun bir duadır. Yəni, bəzən mənim yadımdadır, biz o vaxtı kənddə olanda, 3 gecəyə görürsən o kitabı, kitabda duanı oxuyub tamamlayırdıq 3 gecə ərzində. Uzun bir duadır. Mən o duadan 1-2 inşallah bənd oxuyum ki, hədiyyə edək, bizlər də istəyək, Allahdan bağışlanmaq istəyər. O cümlədən, həmən duadan bu cür buyurulur ki, Bismillahirrahmanirrahim. Ya Nuran Nur, Ya Munavviran Nur, Ya Xaliqan Nur, Ya Mudabbiran Nur, Ya Muqaddiran Nur, Ya Nura Kulla Nur, Ya Nura Qabla Kulla Nur, Ya Nura Ba'da Kulli Nur, Ya Nura Favqa Kulli Nur, Ya Nura Laysa Kemislihi Nur. Hər duada Allahı an verirsən onun 99 adına və hər duadan sonra bunu cəm şəkildə gərək deyəsən. Subhanəkə ya la ilahə illə ənd, əl-qavs, əl-qavs, xəllişna minən nari yarəb. Həmən duanın tərcüməsini oxuyuram. Ey aydınlığın nuru, ey nuru nurlandıran, ey nuru yaradan, ey nuru münəzzəm edən, ey nura ölçü təyin edən, ey bütün nurların nuru, ey bütün nurlardan öncə olan nur, ey bütün nurlardan sonra qalacaq nur, ey bütün nurların fövqündə olan nur, ey tayı bərabəri olmayan nur, bizi cəhənnəm ateşindən xilas et. Bax, belə bir duadır ki, insanlar, yəni ki, bu duanı Cofşan Kəbir duasıdır ki, Allah Taala inşallah bizə tövfiq versin. Digər gecələrdə biz bunları oxuyaq. Cəmi dualarımızın, hacətlərimizin qəbulluğuna Muhammed Ali Muhammedə salavat zikr edək. Dualardan biri də bu idi ki, Allah qəbul etsin inşallah. Ya Rabbəl aləmin, Ya Məlikə yəvmiddin, Ya qayətət talibin, Ya zəhrəl acibin, يا مدرك الحاربين يا من يحب الصابرين يا من يحب التوابين يا من يحب المتطهرين يا من يحب المحسنين يا من هو أعلم بالمعتدين buyurulur ki ey alemlerin Rabbi ey kıyamet gününün mütlek sahibi Ey onu istəyənlərin məqsədinin sonu, ey pənah axtaranların dayağı, ey qaçanları dərk edən, ey səbirliləri sevən, ey tövbə edənləri sevən, ey pak olanları sevən, ey xeyrxahları sevən, ey hidayət olanların kim olduğunu yaxşı bilən, bizləri cəhənnəm ateşindən uzaq qərar ver. Ki, duada buyurulur ki, ey tövbəkarları sevən, ey səbir edənləri sevən, Allah Taala tövbə edənləri sevər. Bugünkü gecə tövbə gecəsidir, etiraf gecəsidir. Tövbə elə, Allahdan bağışlanma dilə, etiraf et günahlarını. Bir gün, bunu çoxdan danışmışıq, yeri var, yenə də qeyd edək. Musa Peyğəmbərin dövründə, Allah Taala'dan Musa Peygamber buyurur ki, Ey mənim Rəbbim,
Dünyanın ən bədbəxt insanı, ən böyük günahkar insanı kimdir, onu mənə görsət. Allah Taala buyurur ki, ya Musa, səhər sub namazından sonra şəhərin darvazası ki açılar, o zaman qədimlərdə şəhərlərin darvazaları olardı. Şəhərin darvazası ki açılar, ilk daxil olan şəxs ən böyük günahkardır. Görmək istəyirsən, get gör. Musa peyğəmbər sub namazını qılır, gəlir gözləyir, şəhərin darvazası açılır, görür ki, şəhərə ilk daxil olan bir ata, bir oğuldur. 11-12 yaşlı oğul, bir də ata şəhərə daxil oldu. Üstündən bir neçə saatlar keçir. Musa peyğəmbər deyir, ey mənim Allahım, indi istəyirəm ən pak, təmiz, günahsız insanı mənə görsədəsən, ən böyük günahkar insanı mənə görsətdin, istəyirəm pak insanı mənə görsədəsən. Allah Taala buyurur ki, ya Musa, axşam namazı, şam namazı vaxtı, şəhərin ki darvazası ki bağlanacaq, sonuncu, axırıncı kim çıxacaq, bil ki, ən pak, təmiz insan odur. Musa peyğəmbər də gəlir gözləyir, bu şəhərin ki darvazası ki bağlanacaq, görür ki, həmən ata oğul ki sub vaxtı ən böyük günahkar Allah Taala təqdim etmişdi, daxil olmuşlar, həmən ata və oğuldu şəhərdən çıxır. Musa peyğəmbər deyir, ey mənim Rəbbim, burada nə hikmət var, ən böyük günahkar, bədbəxt insan kimdir, bunları mənə görsətdin. Ən təmiz, pak, günahsız insan kimdir, yenə bunları mənə görsətdin. Allah Taala buyurur ki, ya Musa, bunlar şəhərə daxil oldular, çıxdılar bir dağa, dağın yamacına. Birdən atası oğlunun yanında bir ah çəkdi, dedi, eh, nə buydu günahlarım var mənim. Oğlu atasından soruşdu, atacan, sənin günahların böyükdür, yoxsa bu dağ, dağlar? Dedi, oğlum, mənim günahlarım dağlardan da böyükdür. Oğlu soruşdu, atacan, sənin günahların böyükdür, yoxsa yer, yer kürəsi? Atası dedi, mənim günahlarım yerdən də böyükdü. Oğlu soruşdu, atacan, sənin günahların böyükdü, yoxsa səma, göy? Atası dedi, mənim günahların səmadan, göydən də böyükdü. Oğlu dedi, atacan, sənin günahların çoxdur, böyükdü, yoxsa ərş? Deyir, mənim günahlarım göydən, ərşdən də böyükdü. Oğlu dedi, atacan, sənin günahların böyükdü, yoxsa Allahın rəhməti, məğfirəti. Atası biraz fikirləşdi. Dedi, Allahın rəhməti, əffi, mərhəməti hər şeydən böyükdür. Hər şeydən böyükdür. Allah Taala buyurur, ya Musa, o bu etirafı etdiyinə görə, məni tanıdığı üçün, günahını etiraf etdiyi üçün, mənim rəhmətimi hər şeydən böyük bildiyi üçün, onun bütün günahlarını bağışladım. Bütün günahlarını bağışladım. Onu təmiz, pak qərar verdim. Yəni Allah Taala sanki bir bəhanə axtarır bizi bağışlasın. Bağışlanmaq üçün ən gözəl vaxtlar, bax bu vaxtdır. Bağışlanmaq üçün hacətlərin həyata keçirilməsi üçün fəzilətlərin geniş, zəngin olmağı üçün ən gözəl ay Ramazan ayıdır. Ramazan ayında ən gözəl vaxt Qədir gecəsidir. Qədir gecəsidir. Bax, ən gözəl fəzilətli ay, ən gözəl fəzilətli gecədir və Qədir gecəsində nə baş vermişdi? İnna anzalnahu fi leylatil mubarakə, Duxan surəsinin 3-cü ayəsində Allah buyurur ki, biz bunu həqiqətən mübarək bir gecədə nazil etdi. Qədir gecəsi mübarək bir gecədir. Kimə nazil olunub? Bütün peyğəmbərlərin ən üstün peyğəmbəri Həzrəti Muhammedül Mustafaya, salavat zikridə. Salli ala Muhammed. Ən üstün insanına bugün bu gecələrdə Qur'an-ı Kerim nazil olub. Gözəl bir ayda, gözəl bir gecədə şərəfli bir insana Qur'an-ı Kerim nazil olub. Belə şərəfli vaxtları indi sizlər yaşayırsınız. Bu anların, dəqiqələrin qənimət bilin.
bu fürsətlərdən yaxşı yararlanın. Sub namazına qədər gözəl fürsətlərdir. Çalışın, yəni vaxtınızı münacatlara, namazlara, dualara, tövbələrə sərf edin. Çünki bu gecələrdən bir də gələn il, ya qismət ola olmaz, gələn ilə düşəcək. Düz inşallah sağ-salamətçilik ola, inşallah biz iki gecədən biri gündə inşallah biz keçirdərik, növbəti gecəni də keçirdərik ki, bu son 10 günü nə edək? İlahi rəngə, mənəviyyatımızı zəngin edək inşallah.